Peşə təhsil müəssisələrinə 2022, 2023-cü tədris ili üzrə tələbə qəbulu başlayıb. Namizədlər 1-12 avqust tarixlərində portal.edu.az platformasında qeydiyyatdan keçməklə peşə təhsili müəssisələrinə elektron tələbə qəbulu xidməti vasitəsilə müraciət göndərməlidirlər. Qəbul prosesi ümumi və ya tam orta təhsil bazasını bitirən şəxslər üçün açıqdır. 2022, 2023-cü tədris ili üzrə tələbə qəbulu 66 peşə təhsil müəssisəsində 127 ixtisas olmaqla 23340 yer üzrə aparılacaq. Bu il ilk dəfə olaraq biz axşam qrupları üzrə də qəbul aparırıq. Bunu qeyd etmək çox vacibdir. Çünki son illərin dinamikası göstərir ki, artıq əmək fəaliyyəti ilə məşğul olan vətəndaşlarımız var ki, onlar da peşə təhsilini almaq istəyir. Peşə təhsili sahəsində diplom, sertifikat əldə etmək istəyən vətəndaşlarımızın sayı artır. Onu nəzərə alaraq biz bu il bir çox müəssisələrimizdə axşam qrupları üzrə də qəbul həyata keçirəcəyik və hal-hazırda planımız həmin qruplara təqribən 920 tələbə yeri ayrılmışdır. Peşə təhsil müəssisələrinə bu il biz qəbulda bir neçə yeni ixtisas da təqdim edirik. Konkret olaraq 5 ixtisas üzrə ilk dəfə qəbul həyata keçiriləcək. Bu qəbul ixtisaslarından ikisi yüksək texniki peşə təhsil səviyyəsi üzrə, digər üçü isə texniki peşə təhsil səviyyəsi üzrə həyata keçiriləcək. Qeydiyyatdan keçən müraciətçilərin elektron ərizələrindəki məlumatların doğruluğu yoxlanıldıqdan sonra iştirakçının ixtisaslar üzrə seçimi sistem tərəfindən təsdiqlənir. Qəbul ərizəçinin attestatında göstərilən vafiq fənlər üzrə qiymətlərinin orta balı əsasında həyata keçirilir. Tələbə qəbulu prosesində iştirak edən hər bir şəxsə maksimum 5 ixtisas üzrə seçim etmək imkanı yaradılır. Bir çox ixtisaslar var ki, ənənəvi olaraq ən çox tələb bu istiqamətlərdədir. Bu ildə bizim bir çox ixtisaslarımız üzrə bu slaytlarda da göründüyü kimi yerlər ənənəvi olaraq yuxarı verilib. Bura ilk növbədə biz aşbaz, əməliyyatçı mühasib, elektrik qaz qaynaqçısı, elektrik avadanlıqlarına xidmət və təmir üzrə texnik, eyni zamanda kompüter operatoru kimi ixtisaslara misal göstərə bilərik. Ümumi qəbul planı 10% keçən ilə müqayisədə artmışdır. Və biz qəbulu apararkən həm dövlət büdcəsi hesabına olan tələbə yerləri qəbulu formalaşdırır, həm də ödənişli ixtisaslar. Və biz bugün müşahidə edirik ki, əsasən artım təqribən 12% dövlət büdcəsinə hesabına formalaşan qruplardan aparılır. 2021-2022-ci ildə biz ilk dəfə olaraq yüksək texniki peşə təhsilinə 860 tələbə qəbul apardıq. Bu il üçün planımız demək olar ki, eyni 880 tələbə qəbulunu biz elan edirik. Müraciət edən şəxslərin nəticələri barədə məlumatın şəxsi kabinetin bölümündə yerləşdirilməsi və SMS vasitəsilə də təqdim edilməsi nəzərdə tutulur. Müsabiqədən uğurla keçən namizədlər növbəti mərhələdə qəbul olduqları müəssisəyə sənədlərin əslinin təqdim edilməsi üçün dəvət olunacaqlar. Qeyd edək ki, son müraciət tarixi 12 avqust saat 18:00-da.